2 oktyabr 2020-ci il. Hörmətli izləyicilər, bura Yardımlı rayonu, Yardımlı şəhərində səfərbərlik hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Yardımlı rayon bölməsinin önü. Qarşınızda olanlar çağırışçılardır. Çağırışçılar deyəndə könüllü gedənlərdir. Məlumdur ki, 28 sentyabrda başlanan Böyük Vətən müharibəsi ilə əlaqədar ölkə başçısının sərəncamı ilə qismən səfərbərlik elan edildi. Və yardım oğullarının çoxu könüllü səfərbərliklə əlaqədar cəbhəyə yola düşüblər. Cəbhədən də şükürlər olsun, xoş xəbərlər gəlir. Və bu bizi, cəmaatımızı ruhlandırır. Ümumiyyətlə, Azərbaycan xalqının qələbə inamı çox böyükdür və ordumuz tarix yazır. Bu tarixi məqamlarda mən də bu qarşınızdakılardan bir müsahibə almaq qərarına gəldim. Bunları mən sizə təqdim edim. Samir Paşayev, Ramizoğlu, ali təhsillidir. Bakıda deməli, iş adamıdır. Amma deməli, torpaqlarımız uğrunda total müharibəyə başlanan Azərbaycan ordusuna qoşulmaq üçün könüllü surətdə gördüyünüz səfərbərliyi və hərbi xidmətə, dövlət xidmətinin rayon bölməsinə gəlib müraciət edərək könüllü şəkildə bir zabit kimi, ali təhsillidir, zabit kimi deməli, döyüşə getmək istəyir. O cümlədən Rəşid də, Rəşid Kərimov və Ələkbəroğlu, yardımlı şəhər sakini, deməli, özü də biz bildiyimə görə Yardım rayon Maliyyə Şöbəsində, artıq regionaldır Maliyyə Şöbəsinin mütəxəssisidir. Yenə də zabitdir və zabit olaraq könüllü şəkildə gəlib. Səhərdən də mən gördüm ki, komissara xahiş edir ki, xahiş edirəm bizi biraz tez yola salın. Və o cümlədən rayonumuzun da çox yaxşı tanınan dəyərli ziyalımız Rövşən müəllim Süleymanov, Gənclər İdarəsinin direktor müavini, bizim tədbirlərimizdə yaxından iştirakçısı və bizə təşkilatlı işlərdə böyük kömək edən Rövşən müəllimi, yəqin ki, siz bizim verilişlərdən də yaxşı tanıyırsınız. Rövşən müəllim də deməli, zabit olub, peşəkar zabitdir. Yəni, hətta bildiyimə görə Bakı Dövlət Universiteti qutarandan sonra 2 ildə deməli, milli orduda xidmət edib, artilleriyadır da gərək ki sizin. Quru qoşunları xidmət edib. Yəni, bu üç gənc gəlib qabaqçı gənclərimiz kimi könüllü şəkildə, zabit qismində döyüşən orada getməyə. Bu gündə günorta saatlarıdır, artıq 13-30 dəqiqələrində mən bunları gördüm. Onlar təzvəzəkarlıq edirdilər ki, yəni bu məqamlar lazım deyil, ehtiyac yoxdur. Amma mən qərar aldım ki, tarix yazan, Azərbaycan ordusuna yazılmaq istəyən yardımlı gəncləri, yardımlı cəmaatından olan, bax, bu coşqunu, sübut üçün bu anları yazmağa qərar gəldim. İlk öncə elə mən Axsaqqalımız, yardımlı şəhər sakini, Rövşən müəllimin atası Kərbəlayı Arizə müraciət etmək istəyirəm. Kərbəlayı Arizə, sizəni xoş gördük. Bilirəm, yəni cəbhəyə yola salan oğlunuz Rövşən müəllimə görə biraz gövrəksiz, amma mən təbəssüm gördüm bayaqdan və hətta bayram sayılır. Bunlara öz xeyir duanızı vermək istərdim. Yəni, Allah bunların işlərinə avam deləsin, yaxşı yol, qələbə ilə qayıtmalarını arzu edirəm. Allah bizim ordumuza, xalqımıza, millətimizə, dövlətimizə özü kömək olsun. Amin, amin Kərbəlayı. Rizvan da Kürgədi kənd sakinidir, onun da deməyə sözü var. Buyur. Mən də keçən ay 21-də övladımı hərbiyə yola salmışam. Vətənpərvər, yəni çox özü vətənpərvər oğlandı. Könüllü gedib, yoxsa çağırış üçün? Könüllü gedib, özü könüllü gedib və mən özüm də könüllü olaraq qeydiyyata burada özüm yazılmışam və mənə dedilər ki, yəni 50 yaşım olmağına baxmayaraq, istədiyiniz vaxt, yəni onlar istədiyi vaxt mənə də çağırmağa, yəni çağıra bilərlər, mən gedə bilirəm. Mən tezliklə Azərbaycan xalqının qələbəsini gözləyirəm. İnşallah o gün çox uzaqdadır, yaxındadır, biz tezliklə qələbə salacağıq inşallah. İnşallah, Azərbaycan ordusu tarix yazdı. Və istəyər istəməz, bayaq razılaşmışdır ki, siz danışmayacaqsınız, amma mən sizdən rica edirəm, yəni hansı hisslərlə orduya, yəni döyüşən cəbhəyə yola düşürsünüz? Çox sağ olun, Əli müəllim. Sizi salamlayıram, sizin o çox minli izləyicilərinizi salamlayıram, bütün yardımımızı salamlayıram, xalqımızı salamlayıram, göz aydınlığı verirəm, ordudan
güzel haberler gəlir. Düşmən tapdağı altında olan ərazilərimiz gün bə gün, metr metr, santimetr, kilometr, inşallah bütün ərazilərimiz düşmən tapdağından azad olunacaq. Hamımızda döyüş hazırlığı, ruh yüksəkliyi, çox yüksək səviyyədədir. Hamımız nikbini, hamımız ümidliyik. İnşallah ata-baba torpaqlarımıza qovuşacaq. Düşmən tapdağında altında olan o ərazilər düşmən tapdağından azad olunacaq. Bu istiqamətdə yəni könüllərin də üzərinə böyük yük düşür. Bilirik ki, 2020-ci könüllər ili idi. Biz pandemiya dövründə də gənclərimizin bu könüllü fəaliyyətini gördük. İndi də gənclərimiz gəliblər, elə mən də gənclərimizə qoşuluram. Könüllü olaraq hərbi xidmətə gəldi, qeydiyyatdan keçsək. İndi inşallah bizə nə vaxt desələr, gecə istənilən saatda, yəni telefonlarımız açıldı, məlumat üçün telefon qoyduq. Rayon ərazisində istənilən anda, yəni nə vaxt desələr, biz döyüşə hazırıq, ümidlə gedirik. İnşallah bizim də xidmətlərimiz olacaq o düşmən tapdağı altında olan torpaqların azad olunmasında. Bütün gənclərimizi orduya səfərbər olmağa, cənab prezidentin ətrafında sıx birləşməyə dəvət edirəm. Qələbə bizimlədir inşallah. Sağ olun. Çox sağ olun. Rəşid, nəysə deməyə? Yəni demək olar ki, yəni vəziyyət göz qabağındadır. Yəni ordunun bütün qələbə sevinci görməsi göz qabağındadır. Bu mənim deməyimdən deyil. Biz də əslində istəyirik ki, o qələbə sevincini yaşamaqda bizim də bir adımız olsun. Bir pay, balaca da olsa, kiçik də olsa bir payımız olsun. Nə çox xoşbaxt olaram ki, bu qələbə sevincini paylaşanlardan biri də mən olum. Və sevə-sevə də getməyə hazırıq. İndi, yəni bu elə bir şeydir ki, pərakəndə bir şey deyil. Çağırıblar, getməliyik, gedəcəyik də. Yəni, biraz əvvəl mən gördüm ki, yəni siz müraciət eləmişdiniz. Mən biraz əvvəl komissar sizə dedi ki, narahat olmayın, biz sizi çağıracaq. İndi ola bilər axşam çağıracaq, ola bilər səhər-səhər və yaxud birazdan. Yəni siz də demək olar ki, bax görürəm ki, tam hazır vəziyyətdə. Hətta siz balaca deməli torbanız da var ki, o hansı ki inşallah. Yəni Samir, sən də elə hesab eləyirəm, əhsən deyirəm. Yəni paytaxtdan gələsən, burada könüllü şəkildə zabit qismində, yəni o döyüşən orduya yola salmaq özü də bir yüksək vətənpərvərlikdən xəbər verir. Əhsən deyirəm, nümunəsən gənclərimizə və bütün yardımı gənclərinə alqış deyirəm. Çünki dünən biz artıq 4-cü şəhidimizi dəfin eləmişik və bu gün də yenidən şəhid gəlir və sizlərə mən Allahdan arzu edirəm can sağlığı və qələbə sevincini yaşayasınız və Azərbaycan ordusuna öz töhfənizi verəsiniz. Yardım uşaqları hamısı qoçaqdır, cəbhədə də öz sözünü, xoş xəbərləri gəlir, bu bizi sevindirir. Eyni zamanda yəni gedənlər də hələ nə qədər adamlar, mən öz göz şahidiyəm ki, bura gəlib baş vurublar. Dünən elə bunu da izləyicilərə çatdırım ki, dünən sırağa gün Qaradağdan gəlmişdi burada. Deməli, burada xahiş edir ki, bəs mənim adım niyə yoxdur? O, bunlarla mübahisə edirdi ki, mən də getmək istəyirəm. Aldılar, heç olmasa bir kəndin alınmasında mənim də iştirakım olub. Bu adam qabaqdı bir kəndindən idi deyilənə görə Qaradağda fəhlə işləyirdi. İndi Samir, sən də Bakı şəhərindən gəlmişsən könüllü şəkildə, zabit kimi. Hansı hisslər keçirirsən? Təşəkkür edirəm mənim. Xoş hisslərlə qarşılayam, əlbəttə ki, vətən, ümumiyyətlə hər bir vətəndaşı darda olduğu zaman ehtiyacı var bizə. Amma hal-hazırda şüallar ki, yəni ehtiyac yoxdur, amma biz də qürurla iştirak eləməyə canla başla gəlmişik. İnşallah qəlbə bizimlədir. Ölən şəhidlərimizdə Allah rəhmət eləsin. Hazır, buyur, bəlkə sözün vardı səni. Buyur, əlavə edin. Yəni bizim gənclərimiz var, yadımdan çıxır. Deyim ki, cəbhəyə təkər yığırlar. Yəni o da bəli, bəyək gördük, biz də davam edir. Rayonun mərkəzində yəni böyük toplayıblar, inşallah cəbhəyə göndərəcək. Onlara da öz təşəkkürümü bildirirəm, fəaldılar. Bəli, gənclərimiz. Yəni hər şey cəbhə üçün, hər şey qələbə üçün şüarı altında yardımı cəmaatı orduya əlindən gələn əsirgəmir. Hacı, xeyir duanız. Hakim müəllim, inşallah Qərdim şəhər sakin. Yola salacaq uşaqları.
qələbə sevinci ilə geri qayıdacaqlar. İnşallah. Əslində Müsəlman ölkəsi İran İslam Respublikasında yerləşən deməsəm olmaz. İran İslam Respublikasında yerləşən dini liderimiz cihad elan eləməli idi. Buna baxmayaraq cihaddan vaz keçdilər, Rus pərəst oldular. Azərbaycan uşaqları ama onların cihadını gözləmədən özləri könüllü öz başına ərzə verib 18 yaşından mənim 77 yaşım var. Məni icazə versələr mən də gedərəm. İnşallah qələbə sevincinin qayıdışı. Amin, amin, amin. Çox sağ olun, sizə uğurlar arzulayırıq. Allaha əmanət olun. Bütün Azərbaycan əskərini, zabitini qorusun bu zəfər yolunda. İnşallah da qələbə bizimlədir. Sağ olun. Sağ olun.